Bu hissənin sonuna yaxın digər istiqamətlərə də diqqət çəkmək istəyirik. Bu ilin ilk 10 ayında Azərbaycana səfər edən turistlərin sayı artıb. Rəqəmlərin nədən xəbər verməsi ilə bağlı geniş statistika ilə bizi Zeynəb Nadirova tanış eləyəcək. Zeynəb, hər vaxtın xeyri olsun. Salam Çinarə, hər vaxtın xeyir. Bilirik ki, COVID-19, yəni koronavirus pandemiyası ilə bağlı ölkə ərazisində bir çox ölkələr kimi müəyyən məhdudiyyətlər var idi, hansı ki, quru və hava yolları ilə bağlı. Bununla bağlı artıq turistlərin axınında da tendensiyadan bağlı mənfilik yaşandı, amma artıq belə deyək, hava yolları ilə bağlı məhdudiyyət tam götürülüb, quru yolu ilə bağlı da müəyyən məhdudiyyətlər olsa da artıq səfərlər mümkündür. Bu baxımdan da artıq turistlərin axını müşahidə olunur. Ötən illə müqayisədə 21% daha artıqdır. Elə Turizm Agentliyindən bu barədə açıqlama verilib. Qeyd eləyək ki, 2 milyondan çoxdur artıq həm vətəndaş və vətəndaşlığı olmayan turistlər. Daha detallı şəkildə elə istəyirəm Turizm Bürosunun İnkişaf və Tətqiqatlar Şöbəsinin direktoru Nicat Abbasıldan məlumat alaq. Nicat bəy, eşidək sizə, artıq müsbət tendensiya yaşanır turistlərin gəlməsi ilə bağlı ölkəmizə. Necədir rəqəmlər və statistik İstika sizdən alaq. Hər vaxtınız xeyir. Ümumi ölkəyə gələn əcnəbilərin sayına bağlı məlumat vermək istəyirəm. Cari ilin oktyabr ayında ölkəyə gələn əcnəbi vətəndaşların sayı 226 min nəfərə çatmışdır ki, bu da əvvəlki ilin oktyabr ayı ilə müqayisədə 21% artımdır. Ölkəyə ən çox əcnəbinin gəldiyi ilk 5 ölkə Rusiya 66 min nəfər, Türkiyə 36 min nəfər, Hindistan 21 min nəfər, İran 17 min nəfər və Gürcüstan 10 min nəfər olmuşdur. Biz ümumi dövrüzə baxsaq, cari ilin yanvar-oktyabr ayları ərzində ölkəyə gələn əcnəbi vətəndaşların sayı 2 milyon 210 min nəfərə çatmışdır ki, bu da əvvəlki ilin eyni dövrü ilə müqayisədə 28% artım deməkdir. Ölkəyə gələn ən çox əcnəbinin olduğu ilk 5 ölkə oktyabr ayındakı kimi eynidir. Lakin bundan başqa fərqlənən ölkələrə Səudi Ərəbistanı, Qazaxıstan, Özbəkistan, Çin və Pakistan kimi ölkələr daxildir. Biz həm də nəticələrimizi pandemiyadan əvvəlki dövrlə 2019-cu ildə müqayisə edirik. Ümumi 2019-cu ilin yanvar-oktyabr dövrü ərzində ölkəyə gələn əcnəbilərin sayında 18% azalma müşahidə edilir. Lakin bu azalmanın əsas payı quru sərhədləri ölkəsinə düşür. Bunlara Rusiya, Gürcüstan və İran daxildir. Təbii ki, hal-hazırda quru sərhədləri bağlı olduğunu nəzərə alsaq, bu təbii prosesdir. Ancaq bizdə bəzi ölkələr vardır ki, artıq hətta 2019-cu ilə müqayisədə belə artım müşahidə edirik. Biz bunlara ən çox Hindistanı, Özbəkistanı, Qazaxıstanı, Pakistanı göstərə bilərik. Bundan əlavə, turizm xərcləmələri ilə bağlı fikir bildirmək istəyirəm. Turizm xərcləmələri gəlmə sayı ilə müqayisədə daha sürətli artım tempi göstərir. Belə ki, yanvar-sentyabr dövrünə baxsaq, yəni cari ilin ilk 3 ay ərzində, 3 rübü ərzində əcnəbi vətəndaşların, əcnəbi turistlərin həyata keçirdiyi xərcləmələr 2 milyard 596 milyon olmuşdur. Bu da əvvəlki 9 ayın, əvvəlki ilin 9 ayla müqayisədə 47% artım deməkdir. Təşəkkür edirəm məlumatlar üçün. Bəli, Çinarə, artıq turist axını ilə bağlı detalları izləyicilərin diqqətinə çatdırdıq. Təbii ki, informasiyanı tək çatdırmadım. Turizm Agentliyinin rəsmisi Nicat Abbaslı ilə birgə bütün statistikanı izləyicilərlə bölüşdük. Məndən hələlik bu qədər, söz yenidən səndə. Təşəkkürümü bildirəm Zeynəb məlumatları təqdim etdiyin üçün. Artıq bəzi informasiyalarla sizi təmin etdik, amma saatın